Azərbaycan hərbçiləri Zəngəzurun Tex kəndi yaxınlığındakı istehkam işlərinin əsas hissəsini başa çatdırıblar. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bunu kəndin icma sədri Nerses Şadunc deyib. Bura gələn gündən bəri onlar boş dayanmayıblar, mühəndis işləri aparıblar. Xidmət üçün özlərinə nə lazımdırsa tikiblər, evlər quraşdırıb, torpaq işləri həyata keçiriblər, deyə Şadunc bildirib. Onun sözlərinə görə, işlərin əksəriyyəti artıq başa çatıb. Yalnız xırda işlər qalıb ki, onlar da erməni mövqeylərindən görünmür. İcma sədri əlavə edir ki, Qaragöl rayonunda bu cür işlər aparılmayıb. Stat. Hazırda orada sakitlikdir. Son günlər ciddi insident qeydə alınmayıb. Statın sonu. Şadunc onu da qeyd edib ki, kəndin əhalisinin əksəriyyəti heyvanlarını satıb, qalanları da qışda satacaq. Qeyd edək ki, 44 günlük müharibədən əvvəl işğal altında qalan ərazilərimiz həm də ermənilərin otlaq sahələrinə çevrilmişdi. Lakin ərazilərimizin azad olunmasından sonra ermənilər bu imkanlardan məhrum olublar.